Ben mukavemet gösteriyorum. Bak bakın bakın. Bak bura halkın bile yıknak. Eşitliğine göre adı Anar. Mart'ın 29'unda Budabi Bakı aviyereysi ile gelen ülke vatandaşı Orhan Bayramlı'nın fiziki təzyiqə məruz qalması barədə kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə həqiqətə uyğun olmayan məlumatlar yayımlanıb, bu barədə Dövlət Gömrük Komitəsinin açıqlamasında bildirilir. Məlumatda deyilir ki, sərnişin qismində gələn Orhan Bayramlı Heydər Əliyev Beynəlxalq Aeroportunun T2 terminalındakı gömrük nəzarəti zonasından keçərkən ona məxsus olan əl yüklərinə rentgen qurğusunda baxış keçirilib. Monitorda əks olunan görüntülərə əsasən, Orxan Bayramlı əl yüklərinə baxış keçirilməsi üçün yoxlama otağına dəvət olunub, 5% sorğu-sual zamanı əl yüklərindəki malları ölkə ərazisinə satış məqsədi ilə gətirdiyini bildirib. Mallara gömrük baxışı keçirilməsi ilə bağlı gömrük əməkdaşlarının qanuni göstərişlərinə əməl etməyən Orxan Bayramlı nümayişkaranə şəkildə gömrük nəzarətinin aparılmasına şərait yaratmayıb. Nəticədə gömrük nəzarəti zonasında mübahisə yaradaraq nalayiq ifadələrdən istifadə edib. Prosedur qaydaları bu arada dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, vətəndaş gömrük nəzarəti zonasında ictimai asayişin pozulması ilə nəticələnən bu hərəkətlərini sonlandırmayıb. Üzərində olan mobil telefonun kamerası vasitəsilə video çəkiliş etməklə qeydə alıb, görüntüləri ictimailəşdirəcəyinlə gömrük əməkdaşlarını hədələyib və həmin video təsvirləri təhrif olunmuş şəkildə ictimailəşdirib. Daha sonra hadisə yerinə polis orqanı əməkdaşı dəvət olunub və vətəndaş barədə akt tərtib olunaraq Daxili İşlər Nazirliyinin hava nəqliyyatında polis İdarəsinə təhvil verilib.